Aprel döyüşlərində cəbhənin Tərtər istiqamətində şəhid olan Milli Ordunun əskəri Firdovsi Bağırzadənin ailəsi üçün inşa edilən 2 mərtəbəli fərdi yaşayış evi şəhidin doğmalarına təhvil verilib. Masallıda rayonun daxili imkanları hesabına tikilən yaşayış evində lazımi mebel və məişət avadanlıqları qoyulub. Evin ikinci mərtəbəsində yerləşən otaqlardan biri şəhid əskərin həyatını əks etdirən fotoşəkillər və şəxsi əşyaları ilə bəzədilib. Fərdi yaşayış evinin istifadəyə verilməsi münasibətilə keçirilən mərasimdə Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şəhid əskərin ruhuna dualar oxunub. Bildirilib ki, 2016-cı ilin aprel ayında cəbhənin Tərtər rayonu istiqamətindəki təməz xəttində gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olan Firdovsi Bağırzadə daim rayon sakinlərinin qəlbində yaşayacaq. Yeni fərdi yaşayış evinin açarları və müqəddəs Quran-ı Kərim şəhid Firdovsi Bağırzadənin anası Sehrani İbrahimovaya təqdim olundu. Şəhid anası da göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlığını bildirib. Sonda yaşayış evində yaradılan şəraitə baxış keçirildi.